mobil telefonlara kiber müdaxilə edilərək hesablardakı pullar oğurlanır. Son günlərdə bu cür şikayətlərə sosial şəbəkələrdə çox rast gəlinir. Qeyd edilir ki, əvvəlcə mobil telefon sönür və işə salmaq olmur. Təmirdən sonra baxdıqda isə həmin mobil cihazın qeydiyyatında olan hesablardan pullar çəkildiyi ortaya çıxır. Mütəxəssislər bildirirlər ki, bu proses sahibinin smartfon telefona quraşdırdığı kənar tətbiqlər vasitəsilə həyata keçirilir. Kənar tətbiq dediyimiz Google Marketplace-dən və ya ki iOS Play-dən kənar bir resurslardan yüklənən tətbiqlərdir. Bu tətbiqləri yükləmədə nə kimi təhlükələr var? Deməli, təhlükə ondan ibarətdir ki, kənar tətbiqlərdə bizdən geniş icazələr istənilir. Yəni, telefonun digər qovluqlarına full access, tam icazə istənilir bizdən. Bu da o deməkdir ki, artıq o boşluqdan, o sızıntıdan istifadə edən kiber dələduzlar, kiber oğrular, cinayətkarlar bizim telefondakı o tam icazələrlə, yəni o application üzərindən, o tətbiq üzərindən telefonun yaddaşındakı digər qovluqlara girilir. Bu o deməkdir ki, artıq bizim bank tətbiqimizin, bizim məlumatlarımızın əks olunduğu fayllar oğurlanıb bizim məlumatlarımız əldə ola bilir. Mütəxəssis bu cür kiber hücumlardan qorunmaq üçün telefonlara kənar tətbiqlər və fayllar yükləməməyi tövsiyə edir. Bizə lazım olmayan tətbiqlər varsa ilk öncə onları silməliyik. Daha sonra isə həmən tətbiqlərin icazələrinə baxmalıyıq ki, onlar bizdən full access alıblarsa, yəni tam icazə alıblarsa, o icazələri məhdudlaşdırmalıyıq. Digər bir əsas önəmli nüans isə kənar resurslardan, yəni Google Marketplace-dən və ya iOS-un Marketplace-dən kənar heç bir APK telefona yükləməməliyik. Qeyd edək ki, bu ilin yanvar-mart ayları ərzində istifadəçilərin 49,37% kiber təhlükələrlə üzləşiblər. Hücumlar da daha çox bank məlumatlarına və ya maliyyə institutları ilə əlaqəli digər məxfi məlumatlara çıxış əldə etmək məqsədi ilə həyata keçirilib. Şəbnəm Qurbansoy, Kamran Mirzəyev, Xəzər Xəbər.